Hal-hazırda açıq hava şəraitində məktəbimizə davam edirik. Gördüyünüz kimi hava yaxşıdır. Belə davam edərsə biraz da açıq hava şəraitində məktəbimiz davam edəcək. Pandemiyanın sərt karantin günlərində düzdür, ev şəraitində məktəbimiz davam etdirildi. Yoxa komanda məşqçilər tərəfindən verilən proqramları əsasən məşq edirdik. Federasiya tərəfindən də bizə məsələn maddi-texniki bazanın ev şəraitində işləmək üçün nə lazımdırsa hər bir şey təmin olunmuşdur. Ştangalar, giridir, mantellərdir və digər belə ev şəraitində işləməli olan ləvazimatlarla təmin etmişdir. Bizim hədəf olimpiya oyunlarıdır. Bu baxımdan hədəf bizə əgər olimpiya oyunlarına götürmüşüksə, təbii ki, dünya çempionatını təxirəs almaq biz o qədər də təəssüfləndirməməlidir. Ona görə də biz hazırlaşırıq. Bizim işimiz məşq etməkdir, məşqimizi edirik. Ümid edirik ki, Tokyo olimpiya oyunları təxirəs alınmayacaq. Bu vaxta kimi dərmanın haqqını tapılacaq. Biz də yarışlara çıxış edəcəyik. Amma dünya çempionatı hələlik məlum deyil. Oktyabrın 5-də Dünya Güləş Birliyi İcra Komitəsi bir daha iclas keçirəcək və bu iclasdan sonra qəbul edəcək. Əlbəttə, olimpiya oyunlarının təxirəs alınması xoşa gələn hal deyil. Heç kimin xoşuna gəlməz bu hal ki, illər bu hazırlaşdığın bir yarışa gəlib çıxırsan, yarışı təxirəs alırlar. Amma neynə edin? Bugünkü gün bu problemlə təkcə bizim komanda üzləşməyib. Mənim kimi hər bir idmançı da üzləşibdir. Mən fikirləşirəm ki, mən təəssüfləndiyim kimi hər bir idmançı da belə təəssüflənir. Amma belə deyək, əgər istək varsa, səbir edəcəksən, gözləyəcəksən, görüşəcəksən. İstək yoxdursa, təxirəs almanın da heç bir fərqi yoxdur insan üçün. Bu baxımda mən özümə uyğun deyirəm, yəni özüm istəyim var da olimpiyonların medalını qazanmaq, bu baxımdan səbir edirəm. Gözləyə 2020-ci ildə ümid edirək ki, vaxtı tapılacaq, o bizlər bu karşıdan çıxacaq. Bu dənli situasiya proizaşlı tak, ki, это весь мир в такой ситуации, и, слава Богу, дай Бог, чтобы все это как бы создали нам условия тренироваться на воздухе. Это то же самое, условно скажем, мы все спортсмены делают тренировочный процесс утром зарядки. У нас не ковровая работа, а тренировочная работа на стадионе, где отрабатываются все те приемы, но только без бросков. Без бросков. Поэтому как бы это более попроще, но Самая основа борца – это где должно быть именно ковровая работа. Но в данной ситуации пока у нас такой возможности нету. И когда ее откроют, эту возможность, мы еще пока сами не знаем. Но спасибо руководству государства, руководству федерации, что нам создают эти условия, и мы можем тренироваться на воздухе. В других странах и этого нету, и люди не тренируются, тяжело. Но в данной ситуации мы рады тому, что вот в таких условиях на мягком поле, не на земле тренируемся, и это дает большую пользу для ребят. То есть, когда дадут разрешение и мы зайдем на ковер, нам уже будет намного проще, потому что мы ту работу, которая не базовую, условно скажем, она уже проходит весь вот на этом, в этом месте. Потому что там уже будет попроще, там уже будет работа с ребятами специализации, где именно на качество и на точность исполнения команды. Поэтому в данной ситуации мы рады, что мы тренируемся на воздухе, вот в этом месте. Тренировочный процесс проходит и на море. Gördüyünüz kimi məşqlərimiz açıq havada davam edilir və biz qarşıda ola bilsin ki, bizim dünya çempionatı gözlədir və biz də buna görə hər devletli ehtimalı qarşı biz hazırıq, hazırlaşırıq ki, ani bir verimdə vaxtdan yarış salına bilər ilin sonunda. Amma buna baxın, yarış olmasa da belə biz mələdəki hər zaman hazır olmalıyıq. Çünki biz ki, Akvalin Pinalar 2021-ci ilə salındı və biz gəl olimpiya oyunlarına qədər nə olur olsun, yəni biz dayanmalıyıq. Yəni, yaxşı nəticə göstərmək istəyirsə, biz məktəbimizi yaxşı davam etdirməliyik. Belə deyim ki, bu karantin, belə deyək ki, yəni dönəmində
daha çok fiziki məşqləri üstünlükdəydi. Çünki döşəkdə, dediyimdə, xalça üzərində məşqlərini danışa bilmədi qapalı şəraitə görə və verdik ki, qaçışdan və yaxud da ki, fiziki məşqlərdən daha çox istifadə elədi və mənə gəlir ki, bütün güləşçilərin hal-hazırda fiziki durumu yani əvvəlkilərə nisbətən daha yaxşıdır. Pandemiya ilə əlaqədar olaraq aprel ayından başlayaraq aprelin əvvəllərindən mayacan bizim idmançılar ev şəraitində məşqlərini davam elətdirdilər. Çünki fərzi şəkildə hər kəsən öz evində, kimi rayonda, kimi dəniz qırağında biz müəllimlər, uşaqlarla, idmançılarımızla sırf əlaqədə olurdu ki, öz formalarını daimi saxlasınlar, formadan düşməsinlər. Biz istəyirik ki, inşallah bu idmançılarımızın fiziki durumunu, texniki taktikasılarını yüksək səviyyəyə gətirə çıxardaq ki, ola bilsin qarşıda bizim yarışlar ola bilər dekabr ayında. Biz o yarışlara da hazırlaşalım. Onu deyə bilərim ki, doğrudan da bizim idmançılarımız çox diqqətlə hazırlaşmışdı bu yarışlara. Sözün açığı, mart ayının 17-si biz getməliydik Macaristanda bir ilk lisenziya yarışına. Yollar bağlı olduğuna görə nəinki biz, bütün dünyada belə oldu. Bizim idmançılar doğrudan da düzdür, biraz ruh düşkünlüyü oldu. Amma biz məşqçilər federasiya tərəfindən bizim idmançılarımızı həmişə dəstək olub, dəstəkləyiblər ki, bunlar üst düşkünlüyü olmasın.